Salam dəyərli izləyicilərim. Bu gördüyünüz evi mən əvvəl sizə təqdim etmişdim. Hamıda 95 min son qiyməti deyirdi. İndi əzlərim, bu evin qiyməti indirildi. 91 min manatdır. Sənəti kupçadır. İmumi 2 sot torpağın içində yerləşir. 4 otaqdan ibarətdir. Evimiz çox gözəl evdə əzlərim. Buyurun evimizlə tanış olun. Almağa tələsin əzlərim. Sağ olun.